Adam var öləndən sonra da xeyir verir. Allah rəhmət eləsin, Əllamə Təbətəbainin özündən nəql eləyirlər. Bir müştəhid deyir ki, mən Ayətullah Qulpayqani ilə birlikdə getdik. İkisi də müştəhiddir bunlar. Deyir, getdik Əllamə Təbətəbainin evinə. Üçümüz idik deyir. Getdik, çatdıq Əllamənin evinə. Əllamə deyir, Əl-Mizan kitabı ki var, Təfsirul Mizan. Çox mükəmməl bir təfsirdir. Çox mükəmməl bir təfsirdir. Deyir, onu yazıb bitirmişdi. Deyir, söhbət belə oradan başladı. Dedi, bu kitab anamın bərəkətindəndir. Deyir, necə bir sual verdi, necə, niyə anam? Başladı biraz anasından danışmağa ki, mən anamı çox istəyirdim, deyir. Həqiqətən, deyir, onun itkisi mənə çox çətin oldu. Anam mənim sərmayəm idi, deyir. Deyir, anam dünyasını dəyişəndən sonra, deyir, anamı yuxuda gördüm. Deyir, gileyləndi biraz məndən, Əllamə deyir. Məndən biraz gileyləndi. Onu keçeyim. Ondan sonra dedi, Əllamə, bala, bu Quran üçün bir iş gör. Qurana tərəf get, Quran üçün bir iş gör, Quran sənə şəfaət eləsin. Deyir, yuxudan oyandım, dedim, la ilahə illallah. Qurban olaram anamın məhəbbətinə. Deyir, elə o gündən beynimə düşdü ki, bir dənə təfsir yazım. Və Təfsirul Mizanı yazdı. Ana öləndən sonra neyniyir? Öz mehr, məhəbbəti ilə istiqamət verir. Verir və bir Əl-Mizan adlı təfsir yazılır.